Müəllimlər, mən riyaziyyat və kurikulum müəllimi Aruz Ələddin qızı. Bu günləri sizə sertifikasiya, sınaq 14-ün kurikulumunu izah edəcəyəm. Çünki riyaziyyatı izah etmişdik. Siz də bu tip sınaqlardan əgər işləmək istəyirsinizsə, baxın, sınağınızda saat qoyulubdur. Və artıq ay ərzində əvvəl 5, sonra 15, indi isə 20 sınaq rejiminə keçmişik. Ay ərzində 20 ədəd sınaq göndərilir, onların izahları və plusda sınaq qrupumuza daxil olan müəllimlərimizə ehtimal qrupu hədiyə olunur. Yəni, ehtimal nəzəriyyəsini sıfırdan canlı dərsdə öyrədirik, plusda sınaqlar atırıq. Kimlər istəsələr əlaqə saxlayıb qoşula bilərlər. İndi isə keçəyin, deməli, riyaziyyatı zatən izah etmişdik, qalmışdı kurikulum. Sonda da ballarınız görünür əlbəttə ki. Gedək baxaq kurikulum suallarımıza görək başımıza nə iş gəlir. Sinyektika. Sinyektika bu, belə deyək də, iş usullarından biridir. Sinyektikanı necə yadda saxlamaq olar? Mən adətən kurikulumda əzbərçiliyi çox sevmirəm, məntiqlə öyrənirik. Sinyektika deyəndə gözünüzün qarşısına riyaziyyat dərsini gətirin. Sinyektika müxtəlif cinsli elementlərin birləşdirilməsi deməkdir. Bunu necə riyaziyyat kimi düşünək? Təsəvvür edin ki, mən arzu mərmə bir məsələ həll edirəm. Ola bilsin ki, məsələnin hansısa bir yerində tutam ki, ilişmişəm. Hansısa müəllim kömək edir ki, müəllimə buradan bir xətt çək. Bəli, çəkdim. Sonra birimiz oradan deyirik ki, bax, bura 30 dərəcədirsə, burada da, nə bilim, təmbüləndirsə, bir 90 dərəcə yaranır. Hə, deməli, mən də razılaşıram, başlayıram yavaş-yavaş tətbiq etməyə. Yəni, hər müəllim bir ideya deyir, axırda məsələni ortaya çıxardırıq. Özüm də bir şey, məsəl üçün, bir xətt çəkirəm, axırda bu məsələni həll edirəm. Deməli, sinyektikada müxtəlif cins elementlərin birləşməsinə, yəni, oradan, buradan, hərə bir fikir deyir, axırda bir məsələni həll etdik. Və burada nə baş verdi? Mən hörmətlə müəllimləri dinlədimmi? Bəli. Onlar məni dinlədilərmi? Bəli. Qarşılıqlı ünsiyyət oldumu? Bəli. Daha sonra fikir mübadiləsi yaşandı mı? Bəli. Yaradıcı təfəkkürümüz işə düşdü mü? Bəli. Nəyə görə? Çünki bir məsələni həll etmək üçün hərə bir daha asan, daha sərfəli, daha gözəl yollar təklif etdi. Ona görə də mən sinyektika deyəndə ilə riyaziyyatı gözümün qabağına gətirirəm və fiillərin heç birini də öyrənmirəm. Şagirdlərin düşünmə fəaliyyətini qrup şəklində aktivləşdirir. Bəli, hamımızın fikri bir misala köklənir və biz onu həll etməyə çalışırıq. Və deməli, burada da cavabımız olacaqdır ki, şagirdlərin tənqidi və yaradıcı təfəkkürün inkişafına yönəlmişdir. Bəli, ola bilsin ki, mən bu misalı çətin edərdim. Kimsə deyərdi ki, arzu mənim, məsələn, bu məsələni belə etsəz daha yaxşı olardı. Yəni, sinyektika bir sözlə riyaziyyat kimi təsəvvür etmək olar sinyektikanın. İkinci, verilmiş variantlardan hansı doğru deyil? Baxaq görək, hansı doğru deyil? Deməli, təhsil alanların şərəf və ləyaqətinə hörmət etmək təhsil verənin vəzifəsidir, bəli. Təlim-tərbiyə müəssisəsini seçmək təhsil alanının hüququdur, bəli. Uşaq və gəncləri fiziki və psixoloji zorakılığın bütün formalarından qorunmaq təhsil verənin vəzifəsidir, bəli, müəllimin vəzifəsidir. İxtisasını artırmaq, qabaqcıl pedagoji təcrübələri öyrənib tətbiq etmək təhsil alanının deməli vəzifəsidir. Xeyr, bu təhsil alanının vəzifəsi deyil, təhsil verənin vəzifəsidir, yəni müəllimin vəzifəsi. Amma yeni ixtisas almaq, bunları qarışdırmayın. Yeni ixtisas almaq təhsil verənin hüququdur. Nəyə görə? Məsəl üçün, mən riyaziyyat müəllimiyəm. Yeni ixtisas, məsələn, biologiya müəllim olmaq istəyirəm. Bu mənim hüququmdur, amma vəzifəm deyil. İndi mən istəmirəm biologiya müəllim olmaq. Deməli, burada cavab deyildi. Sonra bölmə sonu üçün təqdim olunan ümumiləşdirici tapşırıqlarda şagirdlərin öyrənmə xüsusiyyətləri nəzərə alınmır. Müəllim burada differensial yanaşma üçün hansı amili nəzərə almır? Differensial yanaşma nədir? Yəni, fərdi yanaşmadır. Differensial təlim hər bir şagirdə özəl yanaşmaq lazımdır. Deməli, bu tipdə artıq müəllim öyrənmə tərzini nəzərə almır. Çünki öyrənmə tərzləri, müəllimlər, VAKO, VAKO kimi yadda saxlayın. V, A, K, O. VAKO nədir? V, vizual. Yəni, adam var, göz yaddaşı var. Baxanda öyrənə bilir. A, audial, adam var, qulaqla öyrənir, eşidir, eşidəndə daha yaxşı öyrənir. Q, kinestetik, ən çox gözdən əlil uşaqlarda olur, onlar toxunanda öyrənirlər. Məsələn, tutam ki, almaya toxunurlar, baxırlar formasına, görürlər bu almadır, nə bilim, bu kirpidir. Yəni, kinestetik təlim odur, yəni burada bədənlə öyrənirsən, dəri ilə öyrənirsən. O da ki, oxuyub anlama, adam var ki, oxuyur, bir yerdə qeydlər aparır, elə öyrənir. Yəni, burada da müəllim həmin öyrənmə tərzini nəzərə almamışdı. Çünki differensial təlimdə belə bir də qayda var idi ki, mütləq şəkildə öyrənmə tərzi nəzərə alınmalı idi. Robert Ganiye öyrənmənin şərtlərinə görə şagirdlərə təlim nəticələrini əvvəlcədən elan etməyin faydalarına daxil deyil. Robert Ganiye'nin öyrənmənin şərtləri var idi. İstəsəz baxarsınız YouTube-da o dərsə.
Mən yenə orada əzbərçilik etmirəm. Nəyə görə? Orada öyrənmənin şərtləri, o addımları əzbərləməyin. Özünüzü təsəvvür eləyin dərsdə. Birinci dərsə daxil olursunuz, keçmiş dərsi, belə deyək də, motivasiya yaradırsınız. Sonra təlim nəticəsini elan edirsiniz. Daha sonra keçmiş belə deyək də, belə məsələn mövzunu təqdim elədiniz. Daha sonra mövzunun izahına keçirsiniz. Bu ardıcıllıqla, yəni əzbərləmədən qaniyinin öyrənmə şərtlərini həqiqətən öyrənmək olar. Özünüzün dərs prosesiniz kimi. Sonra, deməli, deyir ki, nəticələrini əvvəlcədən elan etməyin faydalarına daxil deyil. Baxaq görə nələr daxil deyilmiş. Sonda əldə ediləcək nailiyyətlər barədə fikir formalaşdırmaları təmin edir. Bəli, təlim nəticələri əvvəlcədən elan olmanda, sonda belə deyir, şagird artıq nəyi öyrənəcəyini bilir. Bu daxildir. Dərs müddətində icra edəcəkləri fəaliyyətləri və hədəfləri aydınlaşdırır. Bəli, məsəl üçün, mən deyirəm ki, uşaqlar, mən bu günləri sizə sahə dərsi keçəcəm. Çox gözəl, maraqlı dərsdir. Bu, sizə həyatınızda da lazımdır. Motivasiya yaradıram, sonra başlayıram, təlim nəticəsini qeyd edirəm ki, bax, sonunda siz bunları öyrənəcəksiniz. Və şagirdə də bu maraqlı gəlir. Sonra şagirdlərin məqsəd yönünü öyrənməsini təmin edir. Bəli, artıq şagirdlər diqqətli şəkildə mənə qulaq asacaqlar ki, Arzu müəllim mənə öyrətdiyi sahə dərsi mənə həyatımda lazımdır. Görürsən, nəyədə lazımdır? Sahəni mən nə iş görəcəm? Sonra, D-da isə deyir, şagirdlər fəaliyyətlərini hansı zaman intervalında icra edəcəklərini müəyyənləşdirir. Xeyr, bu təlim nəticəsini elan edəndə bunun dəxlisi yoxdur. Sonra, öyrənəcək informasiyanın aktuallığını təmin edir. Bəli, bu aydındır, amma səhv olan D variantıydı. Sonra, baxaq. X duzun miqdarı 10% olan 80 qram məhluldan müəyyən miqdar kənarı tökülür və qarışığa 15 qram duz əlavə edir. Alınan məhlulda duzun miqdarının 40% olduğunu bilərək kənara neçə qram məhlul töküldüyünü tapın. Verilmiş məsələni həll etməkdə çətinlik çəkən şagirddə biliyin hansı növü zəif inkişaf etmişdir. Əlbəttə ki, burada biliyin belə deyək də prosedural növü, çünki misal həll eləyə bilmir, proses getmir. Prosedural biliyi zəifdir. Cavab B variantı olurdu. Sonra keçək növbətiyə. Növbətidə deməli belə bir şey eləyəcəyik. 56-da deyir ki, verilmiş düsturları. Bizə deyək. Verilmiş düsturları öyrənən şagirddə biliyin və idrak taksonomiyasının hansı növü inkişaf edəcək? Əgər düsturları öyrənirsə, deməli, burada nə vardı? Əzbərçilik var, yəni faktoloji bilikdir. Düsturu əzbər, elə şagird olar ki, elə əzbər danışar bu düsturu. Deməli, bunda faktoloji bilik var. İdrak taksonomiyası olaraq da xatırlamaq. Çünki xatırlamaqda, məsələn, deyirəm ki, üç bucağın neçə tərəfi var, deyir üç. Və yaxud da ki, hansı düsturu sadalayır, xatırlayır. Bu, idrak taksonomiyasının xatırlama mərhələsidir. Bilik olaraq da faktoloji bilikdir. 57-ci sualda verilmiş məsələni həll edib, lakin izahını verə bilməyən şagirddə biliyin hansı növü inkişaf edib, ancaq digər növü zəif inkişaf edibdir. Belə deyək də, əgər bu tapşırığı şagird həll edirsə, deməli burada bu həll edibsə, amma izahını da verməli idi. Yəni, necə ola bilər ki, bu misalı həll elədi, amma izah eləyə bilmədi? Deməli, onda heç özü bunu həll eləməyibdir. Yəni, mümkün olmayan bir haldır. Həll etsin, amma izahını verə bilməsin. Yəni, yüzü də olsa bir cümlə də deyə bilərdi. Deməli, belə bir hal mümkün deyil. Daha sonra, baxırıq nəyə? Verilmiş tapşırıq şagirddə biliyin hansı növünü formalaşdırır. Deməli, burada biz belə bir şey eləyəcəyik. Biliyin hansı növünü formalaşdırır və təfəkkürün hansı növünün inkişafına xidmət edir. Burada biz bunu X-dan ifadə edib, tərəf tərəfə toplayıb, yaradıcılıq işləri ilə məşğul ola bilərik və yaxud da ki, hansısa bir dəyişənə daxil edə bilərik. Deməli, burada artıq nə yaranacaqdır? Prosedural bilik var. Prosedural bilik var, çünki misalı həll edirik. Bir də məntiqi təfəkkür. Məntiqi təfəkkürdür, bəli, çünki burada normal qaydadır, burada biz bunu bilirik, 7-də 5-lə 7-də 2-ni toplayacaq, 9-da 7-i ilə 9-da 2-ni, deməli, burada nə yarandı? Əslində, məntiqi təfəkkür var idi. Deməli, cavabımız olacaqdır, B variantı. Daha sonra 59-a baxaq. Deyir, funksiyanın qiymətlər çoxluğunu tapın. Bu tapşırıq bulun idrak taksonomiyasının hansı mərhələsini formalaşdırır və təfəkkürün hansı növünə xidmət edir. Baxaq, görək təfəkkürün hansı növüdür. Deməli, burada belə bir şey eləyəcəyik. Deməli,
Aha, misalı həll edirsə, tətbiq etməkdir. Orada da deyir, bu tapşırıq Bloom'un idrak taksonomiyasının hansı mərhələsini formalaşdırır, təfəkkürün hansı növünə xidmət edir? İdrak taksonomiyasının deməli tətbiq etməkdir, tətbiq etmək. Təfəkkürün də məntiqi növüdür. Bəli, təfəkkürün isə məntiqi növünə gedəcək. Cavab olacaqdır C variantı. Daha sonra baxaq 60-cı suala. 60-cı sualımız belədir. Deyir ki, müəllim şagirdlərin audial və vizual öyrənmə tərzlərinə malik olmasını nəzərə alaraq öyrənəcək məzmunu elektron resurslar vasitəsilə təqdim edir. Verilmiş nümunədə hansı nəzəriyyəni tətbiq olunur? Hansı nəzəriyyə tətbiq olunur? Baxaq, öyrənmə tərzləri nəzərə alınırsa, burada artıq belə deyək də Vygotskinin yaxın inkişaf zonası nəzəriyyəsi. Çünki şagirdlərin öyrənmə, audial, vizual öyrənmə tərzlərini nəzərə alırsa, bu artıq olacaq, bəli, Vygotskinin yaxın inkişaf zonası. Bəli, yaxın inkişaf zonasına gedəcək. Çünki orada Vygotski deyir ki, şagirdin əlindən tut, onu tək buraxma. Bəli, buydu. Daha sonra gedək, baxaq. Aha. Deməli, sonuncu sualımız da bitdi, əziz müəllimlər. Bəli, 60-cı sualı da izah etdim. Bura qədər, əgər sizlər də bizim sınaq qrupumuza qoşulub və kampaniyamızdan faydalanmaq istəyirsinizsə, buyurun, qoşulun. Sınaq qrupuna qoşulan müəllimlərə ehtimal qrupu hədiyyə olunur, özü canlı ehtimal. Və bizim 5 mayda sürət riyaziyyat qrupumuz artıq yaranacaq ki, qeydiyyatımız əlbəttə ki, davam edir. Deməli, orada riyaziyyat, kurikulum, sınaq, ehtimal nəzəriyyəsi, trigonometriya qrupu və plus da 15 sınaq ay ərzində hədiyyə olunur. Bu bir kampaniyadır. Artıq 2-3 gün qalıb kampaniyamızın bitməsində. Çünki biz, belə deyək, 5-ci gündən artıq dərsimizə başlayırıq. Buyurub, sizlər də bizim kampaniyamızdan faydalana bilərsiniz. Əlaqə nömrəmiz 051-641-88-34-dür.